Salam. Bugünkü mövzumuz asan kredit alım ya qalım adlanır. Bu mövzunun əsas məqsədlərindən biri əhalinin maliyyə savadlılığını artırmaq və kreditləri götürən zaman diqqət yetirməli olduğu məqamlar barədə müzakirələr aparmaqdan ibarətdir. Kreditdən danışarkən bir sıra suallar qarşımıza çıxır. Misal üçün, daha əvvəllər kredit almışıq yoxsa yox, almaq bizim təcrübəmizdə asan olmuşdu yoxsa uzun müddət çəkmişdi krediti əldə etmək, bizə bu müddətdə aldığımız kredit kömək elədi, faydalı oldu, onu almağımız, qarşımıza qoyduğumuz məqsədlərə çatmağımıza nə qədər faydalı oldu, onu geri ödəməyə, banka geri ödəməyə nə qədər çətinliklərimiz oldu. Bu kimi suallar hər kəsdə yarana bilər. Ola bilər kimlərinsə artıq kredit almaq təcrübəsi var, kimlərdə isə bu təcrübə yoxdur və növbəti slaytlarda biz çalışacağıq kredit alınarkən diqqət yetirilməli olan məqamların üzərindən daha detallı şəkildə keçək.